Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bugünlər mən almalı pelek hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın. Və videolarımı sonradan izləyib yaxınlarınızda paylaşın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün xəmir yoğuracağım qabın içərisinə 2 ədəd yumurta və 1 stəkan şəkər tozu əlavə edib qarışdırıcı ilə qarışdırıram. Yumurta ilə şəkər tozunu yaxşı qarışdırdıqdan sonra otaq temperaturunda olan 100 qram çərə yağını əlavə edib təkrar qarışdırıram. Yağda qarışdırıb tamamilə həll etdikdən sonra bir bağlama şəkərli vanil və bir bağlama qabartma tozu 2 stəkan öncədən ələdiyim unu əlavə edib xəmiri yoğurmağa başlayıram. Xəmiri yoğurub bitirdim. Xəmirin az hissəsini kəsib soyuducun buzluğuna qoyacağım. 2 saat gözlətməliyim. Üzəri üçün istifadə edəcəm. Xəmirin çox hissəsini isə biskvit qəlbinin içərisində yerləşdirib əlimlə yaymağa başlayıram. Xəmiri qabın içərisinə əlimlə yayıb bitirdim. İndi isə 3 ədəd almanı rəndədən keçirdirəm. Rəndələdiyim almaları hazırladığım xəmirin üzərinə əlavə edib hər tərəfinə yayıram. Almanı yayıb bitirdikdən sonra soyuducun buzluğunda gözlətdiyim xəmiri də rəndələyərək hər tərəfinə əlavə edirəm. Xəmiri də hər tərəfinə rəndələyib bitirdikdən sonra öncədən isitdiyim 180 dərəcə sobada 30 dəqiqəyə bişirirəm. Mənim piroqum artıq hazırdır. Çox gözəl, çox möhtəşəm alındı. Üzərinə şəkər pudrası əlavə edərək daha da möhtəşəm göründü. Görünüşü qədər dadı da möhtəşəmdir. Əminəm ki, sizlər də bəyənəcəksiniz. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm və kanalıma dəstək olmaq üçün abunə olub bəyənməyi unutmayın və zil səsini aktiv edərək paylaşdığım videolarda anında xəbərdar olun və videolarımı sonadan izləyib yaxınlarınızla paylaşmağı unutmayın. İzlədiyiniz için teşekkür ederim. Gələn videolarda görüşmek ümidiyle. Hələlik, sağ olun.